Salam, hər vaxtınız xeyir olsun. İTV Xəbərin 12 buraxılışı ilə efirdə Murad İbrahimoğludur. Əvvəlcə anonslar. Vətən müharibəsində itkin düşən daha iki hərbiçimizin nəşi tapıldı. 35 min erməni əhatəsindən uğurla çıxan Goranboyun Todan kəndindən İTV Xəbərin reportajı. Çində 7,4 bal gücündə zəlzələ oldu. Ölən və yaralananlar var. Bakıda karantin qaydalarını pozan əyləncə klubu aşkarlandı. 100-dən çox şəxs cərimə olundu. İndi isə daha ətraflı. Ordumuzun vətən müharibəsində itkin düşən daha bir hərbiçisinin nəşi tapılıb. Ötən ilin sentyabrında Murovdağ istiqamətində gedən döyüşlər zamanı itkin düşən Tovuz rayon sakini Nağıyev Pərviz Güloğlanoğlunun meydi aşkar olunub. Tovuz rayon icra hakimiyyətindən İTV xəbərə bildirilib ki, şəhidin nəşi bugün rayona gətirilərək dəfn ediləcək. Qeyd edək ki, Respublika Hərbi Prokurorluğundan verilən məlumata görə itkin düşən digər hərbi qulluqçunun baş leytinant Qəmbərli Qəmbər Bəhruzoğlunun da şəxsiyyəti müəyyənləşdirilib. Müdafiə Nazirliyi Cəbrayıl rayonunun Şıxlar kəndindən video görüntülər paylaşıb. Azərbaycan xalqı hər zaman öz qəhrəmanlığı ilə seçilib. İllər əvvəl Qarabağ savaşı başlayanda hər bir kənd cəmaatı torpaqlarını qorumaq üçün igidliklə mübarizə apardı. 1990-cı ilin əvvəllərində Goranboyun Todan kəndi 35 min erməninin əhatəsində qalmasına baxmayaraq mübarizədən uğurla çıxdı. Daha ətraflı reportajda. Goranboy rayonunun Todan kəndindəyik. Kənd rayon mərkəzindən hardası 70-75 km aralıda yerləşir. Kiçik bir kənddir. Bəlkə də onun adını çoxlarınız eşitmisiniz. Lakin 1990-cı ilin əvvəllərində kəndin göstərdiyi mücadilə, sakinlərin qəhrəmanlığı haqqında bugün danışacaq. Todan yüksək dağlıq ərazidə yerləşir. Birinci Qarabağ savaşında ermənilərin əhatəsində olan kənd hər tərəfdən hücuma məruz qalıb. 90-cı ili, bu aylarda mən buradayım. Həmin kəndlərdir, Erkeşdir, Mənəşdir, Buzluqdir, o Şplintud dağdır. O görürsün, o təpədə bizim uşaqlar mühasirə düşdü. Mən hamısını elə bilir ki, indi canlı hadisələrin içindəyim. O zamanlar Todan kəndini xüsusi təyinatlı polis dəstəsi qoruyurdu, lakin onlarla yanaşı könüllülər və kənd sakinləri də mərdlik göstərirdi. Təxminən 1000 nəfərə yaxın sakini olan Todan kəndinin qəhrəman oğulları 1941-45-ci ildə savaşmışlar. 1990-cı ildə isə nəinki kişilər, kəndin qadınları da müharibədə iştirak etmişlər. Kəndin özü və ətrafı uğrunda 3 nəfər milli qəhrəman şəhid olmuş, 14 nəfər kənd sakini həlak olmuşdur. Pilat götürdüm, yoldaşımla beraber getdik. Getdik harada, meşələrə düşdüm, harada bunlar. Nə iş tutdu, mən də onu tutdum. Milordu nə iş görürdü, mən də onu görürdüm. Meşələrdə dağları qalamışam. Əsmər ananın həyat yoldaşı Məhəmməd kişi özü top hazırlayıb kənd cəmaatını ətrafına yığaraq özünü müdafiə dəstəsi düzəldib. Kənd ərazisində o vaxtdan toplar xatirə kimi hələ də qalmaqdadır. 1990-cı il Qarabağ savaşında Todan kəndinin əhəmiyyəti ona görə böyük idi ki, kənd elə bir yüksəklikdə yerləşir ki, buradan baxanda Gəncə şəhəri ta ovcumuzun içindəki kimi görsənir. Və bu məntəqəni əldə etməklə Gəncə şəhərinə və Gəncədən o yana Kürə qədər olan bütün ərazilərə nəzarət etmək mümkün olurdu. Birinci Qarabağ savaşının ilk vaxtlarında Todanın əhəmiyyətini Gəncəbasar əhalisi yaxşı başa düşürdü. Kənd cəmatı yumruq kimi birləşərək ermənilərə üstün gəlməyi bacardı. Todan sakinləri ikinci Qarabağ savaşında da birlik nümayiş etdirə bildi. Müxtəlif istiqamətlərdə Azərbaycan ordusunun əsgəri ilə ön cəbhədə könüllü vuruşaraq. Tahirə Teymurqızı, Aysən Ələkbərova, Ramin Mehdi, İTV Xəbər, Goranboy. Vətən müharibəsində şanlı zəfərin qazanılmasında müəllimlərin də rolu danılmazdı. Bədən tərbiyəsi müəllimi 27 yaşlı Ülvi Qurbanov savaşa müharibənin ilk günlərindən qatılıb. Heydər Əliyev adına havalimanında xüsusi təyinatlı dəstədə xidmət edib. Həmin müddətdə Polis Akademiyası Dövlət Təhlükəsizlik Xidmətinin kurslarına qatılıb. Əldə etdiyi biliklər 44 günlük vətən müharibəsində onun köməyinə çatıb.
vaxt var idi, bu gördüyüz bu dağlardan uşaqlar hamısı piyada gəliblər. Bu dağlarla keçə-keçə gəliblər, giriblər hadrutun içərisinə. Vay elə həmin uşaqlar, bax bu uşaqlar hadrutun alınmasına iştirak edənlər. Görüntülərə baxar-baxmaz döyüşçülərin indi sağ olub olmaması ilə maraqlanıram. Bəli, hər biri savaşdan salamat, qalib qayıdıb deyir Rübri Qurdanov. Özü isə 44 günlük vətən müharibəsinin həm qalib döyüşçüsü, həm də müzəffər müəllimidir. Deyir ki, düşmənə elə bir dərs verdik. Çətin bir də bizi torpaqlarımızla imtihan edərlər. Fiziki bədən tərbiyəsi müəllimi işə qəbul zamanı da müsabiqədə ən yüksək nəticə göstərərək fərqlənməyi bacarıb. Müharibəyə könüllü yollanan müəllim Füzuli, Cəbrayıl, Hadrut uğrunda gedən döyüşlərdə iştirak edib. Hadrutda 6 gün mühasirədə qaldıqdan sonra xüsusi təyinatlı qüvvələrimizin hesabına xilas olub. Şeynaxan kəndini birləşdirən magistral yol var ki, biz sonuncu dəfə orada olduq. Biz yolu tam mühasirəyə götürdük. Heç bir erməni dəstəyinə qoymadıq ki, gəlib dəstək olsunlar özlərinə. Ondan sonra bizim xüsusi təyinatlı qüvvələrimiz də Şuşanı tam rahatçılıqla aldılar. Çünki onlara dəstək gedmədi. Həmin günlərdə aclıq, susuzluq, yuxu, qorxu nədir bilmirdik deyir. Artıq silah sursatın səsinə belə öyrəşmişdik. Minyamyotun səsindən hansı istiqamətə atıldığını, hara düşəcəyini də təxmin edə bilirdik. Məsələn, bu şəkil Hadrutda ağır döyüşdən bir neçə dəqiqə sonra çəkilib. Sizə adi bir foto kimi görünə bilər. Amma həmin vaxt orada yaralı əsgərlərin təxliyəsi aparılır, itkin düşənlərin olub olmadığı öyrənilirdi. Hər könüldə yeri olan müəllimin vətən müharibəsinə qatılması isə döyüşçülərə xüsusi motivasiya verirdi. Hərbidən təzə xidmətdən bitirmiş və yaxud da hərbidə həqiqi xidmət edən gənclər idi. Onlar biləndə ki, müəllimlər də hətta döyüşdə iştirak edir. Onlar üçün çox böyük ruh yaradırdı. Mən məsəl üçün rəhmətli komandirim dünyasını dəyişəndən sonra elə müəllim olduğum üçün çox sağ olsun uşaqlar. Bir çox hallarda mənim verdiyim, söylədiyim sözlərlə oturdular, durdular. Ülvi müəllim həm də aprel döyüşlərində şücaət göstərib. Üstəlik bayrağımızı təkcə döyüş meydanında deyil, idmançı kimi müxtəlif beynəlxalq arenalarda da dalğalandırmağı bacarıb. Güləş üzrə Avropa çempionu, karate üzrə dünya çempionatının bürünc medal sahibidir. Hazırda müəllim olduğu məktəb rəhbərliyi də ondan çox razıdır. İdman müəllimi olsa da, şagirdlərin milli ruhda böyüməsi, vətənə, millətə layiqli övlad olması üçün əlindən gələni əsirgəmir. Hərbi vətənpərvər yarışlar da təşkil edir. Elə qalib ölkənin qalib müəllimi də məhz belə olmalıdır. Samri İbrahim qızı Ceyhun Hüseynli, İTV Xəbər. Davam edirik. Amerika Birləşmiş Ştatları dövlət katibi Antony Blinken və Fələstin Milli Muxtariyyətinin rəhbəri Mahmud Abbas arasında telefon danışığı baş tutub. Telefon danışığı zamanı tərəflər İsrail və Fələstinin radikal qruplaşmaları arasında atəşkəsə əməl olunmasını təmin etmək üçün tədbirlərin görülməsini müzakirə edib. Dövlət katibi Qəzzaya təcili humanitar yardımın göstərilməsi üçün ABŞ-ın Fələstin hökuməti və BMT ilə əməkdaşlığa başladığını vurğulayıb. Antony Blinken və Mahmud Abbas Misrə vasitəçilik səylərinə görə təşəkkür edib və bütün səviyyələrdə rabitə xətlərini açıq saxlamağa söz veriblər. Bu gecə Çində ardıcıl bir neçə güclü zəlzələ baş verib. Ölən və xəsarət alanlar var. Çinhay vilayətində zəlzələnin gücü 7,4 bala bərabər olub. Nəticədə körpülərin və yol ötürücülərinin dağıldığı bildirilir. Daha ətraflı süjetdə. Çində gecə ərzində ardarda bir neçə güclü yeraltı təkan qeydə alınıb. Ölkənin cənub-qərbində Yunnan vilayətində baş verən güclü zəlzələ nəticəsində 3 nəfər ölüb, 27 nəfər yaralanıb. Təhlükəli ərazilərdən 21 minə yaxın yerli sakin xilas edicilər tərəfindən təxliyə olunub. Əraziyə 500-dən çox xilas edici və 103 xüsusi avtomobil göndərilib. Hadisə ilə əlaqədar 3 müvəqqəti düşərgə yaradılıb. Xilas edicilər dağıntılar altından 30-dan çox insanı çıxarıb. Zəlzələ nəticəsində təxminən 12 mindən çox bina, ev və müxtəlif tikililər zərər görüb. 72 mindən çox sakinə maddi ziyan dəyib. Yerli hakimiyyət orqanları təbii fəlakətin ölkə iqtisadiyyatına vurduğu ziyanı hesablayırlar. Ümumilikdə saat yarım ərzində fasilələrlə 2,8, 6,4 bal gücündə 20-dən çox yeraltı təkanlar qeydə alınıb. Ölkənin ən sıx məskunlaşmış regionu hesab olunan Çinhay vilayətində isə 7,4 bal gücündə zəlzələ baş verib. Yeraltı təkanlar 385 kilometr məsafədə yerləşən vilayətin paytaxtı Sinin şəhərində də hiss olunub.
Körpülərin yol ötürücülərin dağılması barədə xəbərlər var. Vilayətin zəlzələ hiss olunan yaşayış məntəqələrinin sakinləri bütün gecəni bayırda keçiriblər. Amerika Birləşmiş Ştatlarının Santa Barbara şəhərində güclü meşə yanğınları tüğyan edir. Yanğın evlərə ciddi ziyan vurub. Bu səbəbdən yüzlərlə insan təxliyə edilib. Avropa İttifaqına daxil olan 27 ölkədə qurumun daimi nümayəndələri tərəfindən koronavirusa qarşı peyvəndləmə sertifikatları təsdiq edilib. Peyvənd sertifikatları 1 iyul tarixindən etibarən bütün ittifaq ölkələrində tətbiq olunacaq. Bu sənədin sərbəst hərəkət etmək və ya səyahət üçün nəzərdə tutulmadığı bildirilib. Sertifikatda peyvəndin adı, koronavirusa yoluxma, sağalma tarixləri və test nəticələri qeyd edilib. Xatırladaq ki, Avropa Komissiyasının rəhbəri Romada keçirilən Qlobal Sağlamlıq Sammitində bildirib ki, bütün Avropa Birliyi ölkələri rəqəmsal COVID-19 sertifikatlarından istifadə etməyə hazır deyil. Paytaxtın Nəsimi rayonunda xüsusi karantin rejimi qaydalarına əməl etməyən əyləncə klubu aşkarlanıb. Polis əməkdaşlarının keçirdiyi əməliyyat nəticəsində 100-dən artıq şəxs barəsində İnzibati Xətalar Məcəlləsinin müvafiq maddəsi ilə protokol tərtib edilib. Sahibkarlıq subyektindəki araşdırmalara uyğun olaraq toplamış materiallar məhkəməyə göndəriləcək. Xalq rəssamı Tahir Salahovun cənazəsi sabah Bakıya gətiriləcək. Bu barədə İTV Xəbərə Mədəniyyət Nazirliyindən bildirilib. Qurumun mətbuat katibi Məryəm Qafarzadənin sözlərinə görə, xalq rəssamı 1-ci Fəxri Xiyabanda dəfn olunacaq. Amma dəfnin vaxtı hələ ki dəqiqləşməyib. Bununla bağlı ictimaiyyətə əlavə məlumat veriləcək. Qeyd edək ki, Tahir Salahov dünən axşam 93 yaşında Almaniyada müalicə aldığı klinikada dünyasını dəyişib. Xırdalan şəhərində yerləşən çox mərtəbəli yaşayış binasında yanğınla nəticələnən partlayış baş verib. Fövqəladə Hallar Nazirliyindən verilən məlumata görə, hadisə binanın 4-cü mərtəbəsində yerləşən 2 otaqlı mənzildə baş verib. Yanğın nəticəsində mənzilin yanar konstruksiyaları yanıb. Yanğın zamanı xilasedicilər tərəfindən 14 nəfər bina sakini təhlükəsiz əraziyə təxliyə olunub. Yanğın bölmələrinin çevik müdaxiləsi nəticəsində alovun yayılmasının qarşısı alınıb, yanğın qısa müddətdə tam söndürülüb. Və sonda, Peruda pandemiya səbəbindən bu dəfə Machu Picchu-nun qonaqları nadir aylar olub. Belə ki, turistlərin yoxluğundan istifadə edən aylar burada istirahat ediblər. Belə, İTV Xəbərdən bu saata bu qədər. Efirimizi isə həmkarım Fəridə Abdullanın təqdimatında İTV idman davam etdirəcək. Fəridə, hər vaxtınız xeyir. Hər vaxtınız xeyir olsun, Murad. Fəridə, bu saata hansı idman xəbərləri var? Murad, futbol üzrə dünya çempionatı 2 ildən bir keçirilə bilər. Bax, bu xəbəri sizin nəzərinizə çatdıracaq. Bununla yanaşı, Amerika Milli Basketbol Asosiasiyasının müntəzəm çempionatında isə playoff mərhələsini yüksələn sonuncu komandanın adına aydınlıq gəlib. İctimai televiziya vasitəsində canlı yayınlanan Golden State Memphis görüşünü bir qədər sonra ətraflı təqdim edəcəyik. Odur ki, TV idmanı qaçırmayın. Uğurlar, Fəridə, söz sizdədir. Təşəkkür edirəm.